Zal dolu, alqışlarla qarşılayırlar, alqışlarla yola salırlar. Filmləri var onun, məzəli filmləri var onun. Şofer obrazı var bir dənə, hamının sevimli obrazı da o bura. Yaxşı sənətkar Cabir, çox istedadlı bir insan. Bu hər tərəfli istedadlı. Yəni belə insanlar da gördüyünüz çox yaşamır. Ömrünün ən gözəl çağında, ən gözəl günündə, ən gözəl vaxtında bu həyatı tərk elədi. Yəni, amma xalqın qəlbində həmişə yaşayacaq. Nə qədər ki Azərbaycan xalqı var, nə qədər siz varsınız, cavanlar var, sizə Allah ömür versin. Elə bir 50 ildən sonra da siz yadınıza salacaqsınız ki, "Ay, Cabir vardı, gedirdik Cabirə baxırdıq, filmlərinə baxırdıq." Yəni elə o sənətkar üçün də o lazımdır ki, həmişə yadda qalsın da. Cabir də yadda qalacaq. Yeri nurla dolsun. Çox sağ olun. Sağ olun.